Hamınızı salamlayıram, əziz xanımlarımız, xoş gördük sizləri. Bu gün yenə Türk mətbəxindən sizinləyəm. Ümumiyyətlə, mən Türk mətbəxini çox sevirəm. Əsasən də cevizli, şərbətli tatlıları. Burada da məndə kəsmə cevizli tatlı var. Çox asan hazırlanır. Demək, xırt-xırt olur, amma şərbətdə çox saxlasanız yumşalar. Demək, başlayaq. İlk öncə şərbətimizi hazırlayaq. Bunun üçün 2 stəkan yarım şəkəri 3 stəkan su ilə 10 dəqiqə qaynadırıq və 1 limonla, 1 limon dilimi ilə, unutdum onu deməyə. Ərzaqlarımız üçün burada məndə 250 qram əridilmiş və soyudulmuş kərə yağı var. Yarım stəkandan bir az artıq su, demək, qaşığın ucunda duz, bir qaşıq qabartma, vanil, bir xörək qaşığı sirkə və 2 xörək qaşığı duruyaq. Deməli, bütün ərzaqlarımızı demək olar ki, qarışdırıq. İlk öncə kərə yağını üzərinə tökürürük duru yağı, sirkəni, dediyim kimi, yarım stəkandan bir az artıq olan suyumuzu, duz qabartma və vanili əlavə edirik, qarışdırırıq və sonda unumuzu əlavə edib xəmir yoğuracaq. Deməli, cevizi istərsəniz çox xırda-xırda doğraya bilərsiniz. Sadəcə mən istəyirəm ki, ağızda hiss olunsun. Baxın, belə ələ yapışmayan bir xəmir əldə etdik. İndi bir stəkan olan qozu bura əlavə edirik və yaxşısına qarışdırırıq. Tamamən qarışdırdıqdan sonra üzərini örtürəm və 20 dəqiqə soyuducuda dinləndirirəm. Sadəcə soyuducuda, yəni dondurucuya qoymuram. Bir az dinləndirdikdən sonra hissələrə ayırıram və rulet formasında zolaqlar deyək də, zolaqlar eləyirəm. Hər bir zolaq sizə necə rahatdırsa, elə doğraya bilərsiniz. Mən ən asan yol belə fikirləşdim. Bütün doğradığımız peçenləri yığıram listə və 180 dərəcədə qızdırılmış duxovkada 25-30 dəqiqə bişirəcəyik. Sadəcə altının qızarması yetərlidir, amma məndən olsa daha çox qızardılardı. Çünki mən qızarmış xoşlayıram və xırt-xırt xoşlayıram. Baxın, bu qədər alındı. Dediyim kimi, 180 dərəcədə bişirdim. Baxın, belə oldu. Altı qızardı. Və bir az soyduqdan sonra tamamən soyumuş şərbətin içinə atıram. Baxın, dediyim kimi, haradasa bir 3 saat qalmalıdır. Mən yarısını 3 saat saxladım, yarısını gecədən səhərə kimi saxladım. Ona görə də gecədən səhərə kimi qalanlar yumuşaq oldu. Amma harasa 3 saat olanlar yaxşı şərbəti canına çəkdi və içi xırt-xırt oldu. Baxın, bu gecədən səhərə qalıbdır. Yumuşaqdır. Bu birləri isə az şərbətdə qalıbdır. Xırt-xırt xoşlayırsınızsa, az saxlayın. Baxın belə, buyurun sizlər də hazırlayın. Həqiqətən çox dadlıdır. Bizimlə qalın, hələlik. Hazırlayan hər kəsə nuş olsun deyirəm.